evimde olsaydı bilirdi. Dedi bu polislerle aparmak istediler beni, heç nədən nahaq yerə. Məcbur eləyib maşına saldılar, apardılar. Belə hökumət əleyhinə nəsə yazır, onu pozduracaq, səhər buraxaraq gəlir. İçərdəymiş, məni qoymadılar ki, gəlin uşağımı görməyə sonunda. Sonra mən istədim ki, uşağımı alam bunun əlindən. Məni itələdilər. Məni belə itələdilər, az qaldı yıxılar. Prezidentin bu səhv işlərinə görə, o 18 yaşında uşaqları güllə qabağına göndərdiyinə görə, qadın xeylaqlarını, nəfər işlədirlə ondan xəbər olmadığına görə, 65 yaşına kimi pensiyanı qaldırdığına görə, onu şikayətin elədiyinə görə əsas. Mənim şəraitim çox çətindir. Evimiz buz kimi bir oturmalı deyil. Qızdırmağa pulum yoxdur. Hökumət idarələrində iş yoxdur. Hara gedirik, işə götürən yoxdur. Yaşayışımız bir sözlə acaraqlıdır.